Bu olduqca mürəkkəb bir məsələdir. Biz yenə gəlirik, bilirsiniz, əslində bugün dərindən baxanda nə Amerikanı, nə Qərbi, heç də Azərbaycan, Ermənistan o qədər də düşündürmür. Onlar üçün sülhün gəlib-gəlməməsi o qədər maraqlı deyil. Əslində biz bunu 30 ildə gördük. Əslində burada yenə də o məsələyə gəlirik ki, söhbət nüfuz savaşından gedir. Yəni bölgəyə kim nəzarət edəcək? Və əslində bir daha mən o məsələyə gəlirəm ki, bugün Qərbin məqsədi Rusiyanı Ermənistandan bölgədən tamamilə çıxartmaqdır. Biz bunu Ermənistanda görürük. Biz bunu son vaxtlar Gürcüstanın addımlarında görürük. Yəni Gürcüstan baş naziri Fransaya səfər etdikdən sonra Gürcüstanın siyasətində baş verən bəzi yanaşmalar, dəyişikliklər onu göstərir ki, bugün Qərb Rusiyanın bölgədən çıxarılması üçün çalışır. Və bugün burada məsələnin də əsl mahiyyəti Rusiya-Qərb qarşıdurmasıdır. Və burada bayaq biz bu onlaya bir razılaşması ilə bağlı məsələyə toxundu. Əslində mən düşünürəm ki, Rusiya özü də bilir, indi hörmətli İqbal bəy qeyd etdi. Əslində Rusiya özü də bilir ki, artıq bu onlaya bir razılaşması ilə bağlı məsələləri bu və ya digər formada Azərbaycan özü həll edib. Əslində mən hesab edirəm, Rusiya tərəfinin orada aksenti ondan ibarətdir ki, bu məsələ yalnız bizim vasitəmizlə həll oluna bilər. Yəni burada vasitəçi bizi, necə ki biz 10 noyabr razılaşmasını tərəflər arasında hansısa bir sənəd imzalayaraq ərsiyə gətirdi və bugündən sonra da prosesi biz davam etdirməli və bu məsələ bizim inhisarımızda olmalıdır. Amma eyni zamanda əlbəttə ki, Amerikada, Fransada, Qərbdə fərqli bir yanaşmadadır. Və burada nə üçün bunun perspektivi o qədər çox görsənmir? Bunun perspektivinin görsənməmə səbəblərindən biri odur ki, bugün Ermənistan tam müstəqil deyil. Bugün Ermənistana çoxlu yardımlar var, Ermənistana çoxlu dəstəklər var. Bugün Ermənistan özünü tam Qərbə, Amerikaya təslim edib. Bugün o anlamda, o mənada biz zaman-zaman bir və ya digər formada desək, Ermənistan ipi Qərbin və Amerikanın əlindədir. Və Paşinyanın Rusiyada sərgilədiyi mövqe də, yanaşma da bir daha onu göstərir ki, həqiqətən də Ermənistan yenə də daha çox Qərblə münasibətlərin güclənməsində, Qərbə inteqrasiyada maraqlıdır. Amma digər tərəfdən isə əlbəttə ki, Ermənistan narahatdır. Çünki Rusiyanın Ermənistana, bizim bölgəmizə təsir imkanları daha çoxdur. Rusiyada Sankt-Peterburqda hansısa bir görüşün olmaması məsələsinə gəldikdə isə burada əvvəlcədən belə bir razılıq yox idi ki, tərəflər görüşüləcək. Bilirsiniz ki, burada qeyri-rəsmi görüşlərdən söhbət gedirdi və Azərbaycan tərəfi də bu görüşlərdə iştirak etdi. Orada bir məqamda, yəni imkan olanda cənab prezidentlə Paşinyan arasında müəyyən bir müzakirələr ayaq üstü oldu və Hətta burada da sammiti birgə də tərk etdilər. Yəni bəli, yəni tərk etdilər. Burada məsələnin mahiyyəti odur ki, Azərbaycan tərəfi Ermənistana başa salmaq istəyir ki, bilirsiniz, bugün yəni burada mən bunu hər zaman deyirəm. Yəni biz hesab edirik ki, yəni bugün bu məsələdə bölgə dövlətləri ilə hər birinin münasibətlərin qorunması önəmlidir. Yəni söhbət nədən gedir? Azərbaycanın bu siyasətdə cənab prezidentin atdığı addımlarda ən uğurlu məqamlardan biri Rusiya ilə münasibətlərin qorunmasıdır. Yəni mən bir daha onu qeyd edirəm. Rusiya tarixdə hansı rolu oynayıb, hansı prosesləri edib, Qarabağda nə baş verib, bu məsələnin bir başqa tərəfi. Amma bugün Rusiya bizim bölgəmizdə olduğuna görə bölgədəki proseslərə daha çox təsir etmək imkanına malikdir. Və bir də digər bir məsələ isə bu 3 üstəgəl 3 formatı ilə bağlı əlbəttə müəyyən ziddiyyətlər, müəyyən məsələlər var. Amma burada əslində yenə də o məsələyə gəlirik ki, mən hesab edirəm bugün bu dünyamızın qarışdığı bir dövrdə. Çünki proseslər heç də yaxşı istiqamətə getmir və yeni münaqişə ocaqlarının yaranma ehtimalı da çoxdur. Ona görə bölgə dövlətləri bunu anlasalar ki, onlar bir yerdə bu gələcəkdə ki baş verə biləcək təhdidlərdən xilas olmaq üçün addımlar atmalıdırlar və oturub bölgənin təhlükəsizliyini təmin etməlidirlər. Onda biz bu baş verə biləcək hadisələrdən özümüzü daha çox sığortalaya bilərik. Və o anlamda mən hesab edirəm ki, əslində Ermənistan, yəni
Mən çox ümidli idim. Düzdür, hələ ki proseslər gedir ki, yəni bu son birgə addımlardan, bayaq qeyd etdiyim bir neçə addımdan söhbət gedir. Ümidli idim ki, Ermənistan daha sürətli bir formada adekvat reaksiyaları verəcək. Yəni bu prosesin davamı gələcək. Bir daha qeyd edirəm. Yəni heç zaman artıq. Yox, mən ümidimi tam itirməmişəm, amma son vaxtlar Ermənistanın yanaşmasındakı durğunluq, bu prosesin davamının gəlməməsi bu biraz yenidən suallar yaradır ki, burada hansısa yenə kənar müdaxilələr var. Yəni heç zaman iki rəsmi qurumun administrasiyası birgə bəyanat verməmişdir. Biz sərhəddə görüşdük, əsirləri dəyişdik, danışıqlar getdi. Bunlar əslində müsbət məsələlərdir. Amma bunun davamı gəlməliydi. İndi biz o məsələləri təqdim etmişik Ermənistan tərəfə. Mən nəyə görə indi biraz fikirləşirəm nə baş verir? Çünki təzədən Paşinyan qayıtdı, dedi ki, biz 5 şərtdən 3-ünü qəbul edirik. Bu deməkdir ki, 2 şərti qəbul etmir. Biz bu məsələləri dəfələrlə onlarla müzakirə etmişik. Demək, bunu onda Paşinyan özü demir. Yenədən müdaxilə var və Paşinyana bu deyilir və Paşinyan da bu məsələləri qaldırır. Amma bütün hallarda mən hesab edirəm, imkanlar tükənməyibdir. Yəqin ki, bu ayaqüstü olan söhbətlərdə də Ermənistana Azərbaycan tərəfi yenidən öz mövqeyini Cənab Prezidentin vasitəsi ilə bildiribdir və biz artıq il yekunlaşır. Hesab edirəm, gələn ilin əvvəlində yenidən bir müxtəlif proseslərin getdiyini görəcək.